Shit!
ideyası əsas qosalı məndədir. Bunları toxunadan tarakan kimi gəlir. Bunları toxunadan tarakan kimi gəlir. Özünə sürtmə sürtmə ilan kimi gəlir. Hər axı dedim ki, almış ödüm meydana. Axı dedim ki, almış ödüm meydana. Həbəs gətirsin bulmaq qazan ama. Həbəs gətirsin almış qazan ama. 50 dram da süzdü yürə elxana. Bu onsuz gələndə diyan kimi gəlir. Bu onsuz gələndə diyan kimi gəlir. Biz bir halıntı, ben söz veren Rusya'ya, ben görüşü olayım, dinleyeceğim.